وَكَذَلِكَ جَعَلْنَاكُمْ أُمَّةً وَسَطًا لِتَكُونُوا شُهَدَاءَ عَلَى النَّاسِ وَيَكُونَ الرَّسُولُ عَلَيْكُمْ شَهِيدًا. الحمد لله رب العالمين وصلى الله على نبينا محمد وعلى آله وأصحابه أجمعين ومن تبعهم بإحسان إلى يوم الدين. عزيز مسلمان الله. Danışacağım mövzu İslam dininin insana verdiği değer hakkındadır. Allah subhanehu ve teala insanı bu geniş alemde olan bütün varlıklardan üstün olarak seçmiştir. İnsana zihni cüz ve ruhi tesirler, yani duygu hisler vermiştir. İnsanı yaratılmışların zirvesinde olmak için onun megamını uca etmiştir. İnsanın önderliği mertebesine çatmasına ve hayatın bütün sahelerine töhve vermeye hazırlamıştır. Allah subhanehu ve teala öz kitabında böyle buyurur. وَلَقَدْ كَرَّمْنَا بَن۪ي آدَمَ وَحَمَلْنَاهُمْ فِي الْبَرِّ وَالْبَحْرِ وَرَزَقْنَاهُمْ مِنَ الطَّيِّبَاتِ وَفَضَّلْنَاهُمْ عَلَى كَثِيرٍ مِمَّنْ خَلَقْنَا تَفْضِيلًا. Biz Adem oğullarını hürmetli ettik. Onları quruda ve denizde mini üstünde taşıdık. Onlara paç ruziler verdik ve onları yarattıklarımızın çoxundan da xeyli üstün ettik. İsra suresi. İslam şəriyyəti insanın məqamını göstermiştir, ortaya koymuştur. Həqiqətən də insan dəyərli bir varlıqdır. İnsan alçaldılmaq və pis bir vəziyyətə salınmaq üçün deyil, əksinə dəyər verilmək, hörmət göstərilmək və təqdirə qoyulmaq üçün yaradılmışdır. İslam şəriyyətində olan hər bir tövsiyələr, əhkamlar və əmrlər mükafat və əzab olaraq təyin olunmuşdur. İslam dinində qoyulmuş qaydalar və hədlər yalnız insanın məsləhəti üçün qoyulmuşdur. Onun mənfəəti, xoşbəxtliyi, hidayəti və onun doğru yolu tutub getməsi üçün qoyulmuşdur. İslam dinində qoyulan qaydalar və hədlər İnsana zülm olunması, onun üzerine şiddet gösterilmesi veya ağır bir vaziyete ve meşakkete salınması için asla hedeflenmemiştir. Allah subhanahu ve teala öz kitabında buyurur. وَمَا خَلَقْنَا السَّمَاوَاتِ وَالْأَرْضَ وَمَا بَيْنَهُمَا لَاعِب۪ينَ مَا خَلَقْنَاهُمَا اِلَّا بِالْحَقِّ وَلَاكِنَّ اَكْثَرَهُمْ لَا يَعْلَمُونَ. Biz göyleri ve yeri ve onların arasında olanları eğlence için yaratmadık. Biz onları Əsl bir həqiqət kimi yaratdıq. Lakin çoxları isə bunu bilmir. Duhan suresi. Həmçinin Allah Cəllə və Əzzə başqa bir ayədə belə buyurur. Mə yuridullahu liyəcələ aleykum min haracin vələkin yuridu liyutahhirakum və liyutimmə ni'mətəhu aleykum ləalləkum təşkurun. Allah sizi çətinliyə salmaq istəməz. Lakin O sizi paç etmək Və sizə olan neymətini tamamlamaq istər ki, bəlkə siz də şükr edəsiniz. Maida surəsi. İslam dini öz əhkamları və qayda qanunları ilə bu dəyərli olan yaradılışı, varlığı, yəni insanı qorumaq üçün və Allahın ona verdiyi neymətləri, ona bəxş etdiyi neymətləri qorumaq üçün gəlmişdir. İnsan, hansı ki Allahın onu yaratdığı, Bu sağlam fitrətlə fəzilətləndirilmişdir və dəyərləndirilmişdir. Əgər insan o bu fitrəti Allahın onu yaratdığı bu sağlam fitrət üzərində müstəqim olmazsa və fitrətini keçici zərərlərdən və xəstəliklərdən qorumazsa, o zaman onun fitrəti çorbanacaq və o pisə doğru gedəcək və sonda da çökərək ən ağır bir dərəcəyə düşəcək. Ən aşağı bir dərəcəyə düşəcək. Allah subhanahu ve teala öz kitabında buyurur: "Laqad xalaqnal insana fi ahsani taqvim, thumma radadnahu asfala safilin illallazina amanu ve amilussalihati falahum ajrun ghayru mamnun." Biz insanı ən gözəl surətdə yaratdıq. Sonra isə onu aşağı qatların ən aşağısına düçar edərik. İman gətirib Salih əməllər edənlər istisna olmaqla onlar üçün tükənməz bir mükafat hazırlanmışdır. Həqiqətən
Allah subhanahu ve teala insanı heyretamiz surette ve güzel bir şekilde yaratmıştır. Güzel bir biçimde yaratmıştır. Yaradan yarattığına güclü bir idraç ve irade havale etmiştir. Değer üzerine değer, nimetin ardınca nimet vermiştir. Burada esas olan məqsədin ortaya çıkmasıdır. Yani elçilerin, peygamberlerin gönderilmesinde, kitabların nazil olunmasında, alemlere rahmetin gönderilmesindeki gaye, dünya ve ahirette insanın xoşbəxtliyə çatmasıdır. Allah subhanahu ve teala buyurur: وَمَا أَرْسَلْنَاكَ إِلَّا رَحْمَةً لِلْعَالَمِينَ. Seni alemlere ancaq bir rahmet olarak gönderdik. Enbiya suresi. Ebu Hureyre'nin radiyallahu anhu rivayet ettiği bir hadiste Allah Resuluna sallallahu aleyhi ve aleyhi ve selleme böyle deyilmiştir: ey Allah'ın Resulü, müşriklere beddua et. O ise cevabında böyle buyurdu: mən lənət etmək üçün göndərilmədim. Mən ancaq bir rəhmət olaraq göndərilmişəm. Hədisi İmam Müslim rivayet etmişdir. Və həmçinin Əbu Hüreyranın radiyallahu anhunu rivayet etdiyi başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm belə buyurmuşdur: mən yalnız mərhəmətli və doğru yolu göstərənəm. Hədisi Şeyh Albani rahimahullah Səhih Əl-Cəmi əsərində zikr etmişdir. Hədis səhihdir. Həqiqətən başlanğıc nöqtədə səadəti və mərhəməti gerçəkləşdirmək üçün haqların qorunması, insanlığın qorunması və onun insanın dəyərinin, kəramətinin qorunması lazımdır. Və elə bunu da İslam dini təyin etmişdir. Həqiqətən İslam şəriətində insan haqları əqidənin, etiqadın bir hissəsindəndir. Bunun yerinə yetirilməsi ibadətin növündəndir. Onu yerinə yetirdikdə mükafat vardır və onu tərk etdikdə isə əzab vardır. İnsanın haqlarının qorunması. İslam dini insanın haqlarını mücərrəd olaraq könül xoşluğu olan fikir və ya insani tövsiyələr və yaxud da ümumi moizələrdən ibarət etməmişdir. İstəyən onu yerinə yetirsin və istəyən də onu tərk etsin deyə yox. Əksinə, İslam dini bunu, insanın haqlarının qorunmasını bir şəriət olaraq yerinə yetirilməsini təyin etmişdir. Və buna boş yanaşanlara da sərt cəzalar təyin etmişdir. Və buna əhəmiyyət verməyənlərə. İslamda insanın haqları şəriətin, İslam şəriətinin iki əsas məsdərindən, Qurandan və sünnədən alınmışdır, götürülmüşdür. İslam şəriəti bütün sahələrdə insan haqlarının qorunmasını istəmişdir. Buna görə də İslam dini insanın haqlarını təyin etmişdir. Bu da insanın kəraməti və şərəfləndirilməsi və eyni zamanda təqdirə qoyulması üçündür. İnsan bu aləmdə ən izzətli varlıqdır. İnsandan qorunmağa, diqqət göstərilməyə və kömək olunmağa daha haqlı və daha layiq olan yoxdur. Bu aləmdə mövcud olan hər bir şey məhz insan üçündür. Allah subhanahu wa ta'ala tək onun üçün, insan üçün xəlq etmişdir. Necə ki, Allah subhanahu wa ta'ala öz kitabında belə buyurur: Huvəlləzi xaləqa ləkum mə fil ardı cəmiə. O Allah, yeryüzündə olan hər şeyi sizin üçün xəlq etmişdir. Bəqara suresi. Hər bir şeyi, insanın istəklərini, səmərələrini və hədəflərini həyata keçirmək üçün hazırlamışdır. Dünyanın müxtəlif tərəflərinə köç etmək və hər bir tərəfinə səyahət etmək üçün yeri məhz insana ram etmişdir. Allah subhanahu wa ta'ala öz kitabında buyurur: وَالَّذ۪ي جَعَلَ لَكُمُ الْأَرْضَ ذَلُولًا فَمْشُوا ف۪ي مَنَاكِبِهَا وَكُلُوا مِنْ رِزْقِهِ وَاِلَيْهِ النُّشُورُ. Yeri sizin ixtiyarınıza veren odur. Onun her tərəfində gəzin və Allahın ruzisindən yeyin. Qaydış da məhz onadır. Mülk suresi. Və həmçinin başqa bir ayədə Allah subhanahu wa ta'ala belə buyurur:
Elem terav ennallaha sahhara lekum ma fis semawati ve ma fil ardi ve esbaga aleykum ni'amehu zahiraten ve batineh. Meğer Allah'ın göylerde ve yerde olanları size ram ettiğini, özünün aşkar ve gizli nimetlerini size bol bol verdiğini görmürsünüz mü? Lohman suresi. Hakikaten İslam dini öz kayda ve kanunlarıyla insanı değerlendirmek ve onu yükseltmekle besleyir. Hassas, duygusal bir Müslümana çevrilene kadar onun imanını güclendirir. Hassas duygulu olan kes heyvanların menzilesine inmeye razı kalmaz. Veya özü kimi olan insan bir kesi tehkir etmez. Veya özünü Müslüman kardeşlerinden üstün tutmaz. Veya hutta İslam'ın başkaları için təyin ettiği hürmeti saygını boşa çıxartmaz. İnsanın değeri İslam əqidəsinin ve əxlaqının daxilində olan bir nizamdır, bir şəri nizamdır. Yəni insanın dəyəri İslam əqidəsinin və əxlaqının daxilində olan bir şəri nizamdır. Və bu da yaradılmışların ən dəyərlisi olan insan haqlarının əsl haqlı olan dəyəridir. İnsan elə bir varlıqdır ki, hansı ki Allah Subhanahu ve Teala onu öz əli ilə yaratmaqla onu şərəfləndirmişdir. Necə ki Allah Celle ve Ula öz kitabında belə buyurur. فَإِذَا سَوَّيْتُهُ وَنَفَخْتُمْ ف۪يهِ مِنْ رُوحِ فَقَعُوا لَهُ سَاجِد۪ينَ Mən ona suret verip ruhumdan üfürdüğüm zaman siz ona secde edin. Hicr suresi. Allah Subhanahu ve Teala'nın insana bəxş ettiği keramet, değer bazı münasibetlerde ara bir yerine getirilmesi için değil, əksine bu İslam dininin əslindendir, özündendir. Bunun için Kur'an-ı Kerim'de onlarla aya buna şahittir ve mevcuttur. İslam insana beşeriyetin sözleşmelerinden, anlaşmalarından da evvel insanlığın kıymetini korumak için ona değer veren tek bir dindir. Bu insan hayatının müxtəlif mərhələlərində doğumundan əvvəl veya sonra ve bütün hayatı boyu ve eyni zamanda ölümünden sonra da nimetlendirdiği bir lütfdür. Bununla da Allah Subhanahu ve Teala insana benzersiz bir değer vermekle onu seçmiştir. İnsanın üstünlüğünün görünmesi ve məqamının ucalığı bundan daha açıq aydın elanla veya daha anlaşılan bir beyanla təsəvvür oluna bilərmi? Şuarı tövhid dini ilə təyin olunan İslam dini beyanla, beyan olunmaqla ucaldılmışdır. İnsan bu uca məkanı və bu yüksək məqamı hansı bir dinlə veya hansı bir fəlsəfə ilə qazana bilər? Veya hansı sözləşmə ilə, anlaşma ilə və yaxud da keçmişdə və indiki aləmdə hansı bir nizamla, düsturla qazana bilər? Elə isə, əziz müsəlman, İslam dininin insana verdiyi dəyəri, qiyməti görürsünüz. Bunun üçün də bu neymətin qədrini yaxşı bilin. İnsan yalnız İslamla ucalar və izzətli olar. Müsəlman İslamı doğru şəkildə öyrənib və onu həyatında doğru olaraq yaşamalıdır. Sonda uca Allah'tan istəyirəm bizim hər birimizi İslam dinini doğru şəkildə öyrənib və ona doğru düzgün şəkildə əməl edən qullarından etsin və bizi İslam dini üzərində sabit qədəm etsin və uca Allah'tan istəyirəm ki bizi müsəlman kimi yaşayıb və müsəlman kimi öldürsün. Subhanak Allahumma wa bihamdik ashhadu an la ilaha illa ant astaghfiruka وأتوب إليك.